prezident, sənin işçilərin budumu? Belə korrupsiya mı olar? Özümüz də korrupsiya qarşı deyirsiniz ki, korrupsiya illəv eləyiblər. Hanı bəl? Toz təmiz korrupsiya. Kanalımıza Tovuz rayonundan növbəti vətəndaş şikayəti daxil olub. Belə ki, şikayətçinin sözlərinə görə Tovuz rayonunda rüşvətxorluq və özbaşınalıq hökm sürür. Tovuz rayonu marşrut xəttində sürücü işləməsi üçün ondan Vüqar Hacıyev qanunsuz olaraq 90 manat pul tələb edir. Dəfələrlə onun qəbuluna xahiş üçün getsə də 90 manat pulu gətirmədiyi üçün Vüqar Hacıyev vətəndaşı təhqir edərək qovub. Şikayətçi onu da bildirib ki, bu barədə ölkə başçısına və prezident aparatına yazılı müraciət etsə də şikayətinə hələ də baxan olmayıb. Mən bilmirəm, mən kimə şikayət edib, şikayətini mən hal edim, ay cənab prezident. Və mən də müsulmanım, mən də Tovuz oğluyam, mən də Qranisi rayonunda yaşayanam. Mən uşağımı müəllim yanına çıxartmışam qızımı. Niyə çıxartmalıyam ki? Vüqar Hacıyev bu boydadır qarını, mən də acımı ölürüm, qarın qarıma yapışır. Mən xeyr ola, gedin bir 10 villasına baxın, 11 şəraitinə baxın, Axtafada avtobuslarına baxın, marşrutuna baxın. Nəqliyyat nazirindən gəliblər, oturub söhbət eləyəndim, deyirlər, mən qalx belə mən yumruqsa da çıxan ki, mən heç nə ölümümdən qorxmuram, mən prezidentimi də saymıram. Cənab prezident o vaxt Tovuza gələndə onun axranalarını mən hərləmişəm maşında. Dedim, yaxşı bu qoymayalım, mən məktub yazaram. Sizi indi gələr Axtafada, Axtafa marketini, marşrutunu, obyektlərini, ehtiyac hissələr mağazanını, evini, eşini, villanı var sənin. Qarın stola, dəyir stolu təhlil ana durur. Mən acımən ölürüm. Ay bu qoymayalım, belə Allahsızlıq olmaz. Adam belə vicdansızlıq eləməz. Bə yaxşı, mən niyə işləməməliyəm? Mənim baba, BSD kateqoriyamda var. Tozun, polis idarəsində olmuşam, qay rəyəsinin yanında olmuşam. Acı vüqarı var mı? O doymayan, göz doymayan. O gənə pulları yiyir. Əlbəldən hər maşına 90 manat alır. Çay prezident, sənin işçilərin budur mu? Belə korrupsiya mı olar? Özümüzdə korrupsiya qarşı deyirsiniz ki, korrupsiya illəv eləyiblər. Hanı bəl? Toz təmiz korrupsiya. Belə korrupsiya olar, belə devlət olar. Mən Əliyev olar. Ay cənab prezident, siz də Əliyevsiniz. Mənim məhkuma siz cavab vermir. Sizdən xahiş edirəm, sizi ant verirəm o bir oğlunuzun canına. Mənim balalarımı ac qoymayın. Cəlilini aşağı özsüzdür. Toz oyunu mənə bir dənə marşrut xətti verin işləyim. İcazə verdirin İbrahim Əliyevə. Deyin, tapşırın. Ma Vüqar Hacıyeva o müfiyyənə, sizin o rüşvətxor şey Vüqar Hacıyeva desin, ma xətti versin Toz. Cəlilini aşağı özsüzdür. Mən girim, ailəmə pul qazanayım. Mən işləyim, balalarımı dolandırayım.